Azərbaycanda TikTok sosial şəbəkəsinin fəaliyyətinə müvəqqəti məhdudiyyət tətbiq edilib. Pravda az xəbər verir ki, bu barədə rəqəmsal inkişaf və nəqliyyat nazirliyi yanında elektron təhlükəsizlik xidməti etəhay məlumat yayıb. 19 sentyabr tarixindən Azərbaycan ərazisində TikTok sosial şəbəkəsinin fəaliyyətinə müvəqqəti məhdudiyyət tətbiq edilib. Dövlət İnkişaf və Nəqliyyat Nazirliyi yanında Elektron Təhlükəsizlik Xidməti vətəndaşları sosial şəbəkələrdə paylaşım edərkən Azərbaycan Respublikası qanunvericiliyinin tələblərinə və sosial şəbəkə inzibatçılarının müəyyən etdiyi qayda və şərtlərə riayət etməyə çağırır. Məlumatda qeyd olunur ki